Prezident İlham Əliyev və Litva Prezidenti Gitanas Nausiya da mətbuata bəyanatlarla çıxış ediblər. Labadena, Jūsų Ekscelencija. Əziz qonaqlar, zatəllərcən prezident, mən bugün Vilniusda, Litvanın paytaxtında sizi salamlayıram. Bir il bundan öncə biz Azərbaycana səfərim çərçivəsində əhəmiyyətli müzakirələrə start verdik, ikitərəfli əməkdaşlıq baxımından və təhsil və iqtisadiyyat sahəsində də əlaqələrimizi gücləndirməyə qərarına gəldik. Əminəm ki, bu səfər Azərbaycan və Litva arasında əməkdaşlıq münasibətlərinə müsbət dinamika əlavə edəcəkdir. Bugün cənab prezident Əliyevlə biz ikinci Litva-Azərbaycan biznes forumunun açılışını edəcəyik ki, o çərçivədə, o platformada iqtisadi sahədə yeni imkanlar yaranacaqdır. Eyni zamanda bugün ətraf mühit, gənclər və hüquq mühafizə sahələrində Litva və Azərbaycan arasında da əməkdaşlıq haqqında sazişlər imzalandı. Bu, bizim ikitərəfli münasibətlərimizə mühüm təkan verəcəkdir. 2006-cı ildən etibarən Litva beynəlxalq inkişafa dair layihələrdə Azərbaycanla bir yerdə iştirak edir. Azərbaycan Litvanın Avropa İttifaqının Twinning proqramı çərçivəsində tərəfdaşıdır və Şərq tərəfdaşlığı layihəsi çərçivəsində də həyata keçirilən layihələr sayına görə Litvanın əsas tərəfdaşıdır. Litva, Avropa İttifaqı və Azərbaycan arasında tərəfdaşlıq əlaqələrinin inkişafının tərəfdarıdır. Biz Şərq tərəfdaşlığı siyasəti çərçivəsində də strateji tərəfdaşlığımızı inkişafı üçün yeni imkanlar axtarmalıyıq. Biz Avropa İttifaqının Azərbaycanla enerji sahəsində əməkdaşlığı müsbət təsir etmişdir enerji bazarına və əlbəttə ki, Avropa İttifaqının qış ayları üçün təchizatını təmin etmişdir. Rusiyanın hal-hazırda Ukraynada apardığı qəddar müharibə əməkdaşlığımıza yeni məzmun qatır. Biz Rusiyanın sanksiyalardan yayılmaması üçün bir yerdə çalışmalı və Ukraynanı qələbəsinə qədər dəstəkləməliyik. Litva, Azərbaycanla və Ermənistan arasında münaqişənin diplomatik yolla, dinç, dayanıqlı və əhatəli həllinin tərəfdarıdır. Litva, Avropa İttifaqı və transatlantik müttəfiqlərimizin səylərini bu istiqamətdə güclü şəkildə dəstəkləyir. Zatəlləri, əminəm ki, ölkələrimiz və xalqlarımız arasında dostluq bağları bizi gələcək illər üçün də birləşdirəcəkdir. Hörmətli cənab prezident, hörmətli xanımlar və cənablar, ilk növbədə cənab prezident dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Yenidən gözəl ölkənizdə olmağımdan çox məmnunam. Bugün biz geniş fikir mübadiləsi əsnasında bir çox önəmli məsələləri müzakirə etdik, bir daha bizim strateji tərəfdaşlığımızı təsdiqlədik. Keçən il Prezident Nauseda Azərbaycanda rəsmi səfərdə idi. Bu il mən Litvada rəsmi səfərdəyəm. Biz bu ilin əvvəlində Davosda da görüşmüşdük. Yəni, bu özlüyündə onu göstərir ki, aramızda çox fəal siyasi diyaloq aparılır və bu diyaloq konkret nəticələrlə də tamamlanır. Siyasi müstəvidə əldə edilmiş razılaşmalar təbii ki, bütün digər sahələrə də öz müsbət təsirini göstərir və biz çox ümid edirik ki, gələcək illərdə iqtisadi ticarət sahəsində də siyasi səviyyədə olduğu kimi işlər sürətlə gedəcək. Və əminəm ki, bugün keçiriləcək biznes forum bu istiqamətdə atılan önəmli addım olacaqdır. Biznes qurumlarının birgə fəaliyyəti əminəm ki, ticarət dövriyyəsinin artırılmasına da gətirib çıxaracaq. Onu da bildirməliyəm ki, hər iki tərəfdən çox böyük maraq var və Prezident Nausedanın Azərbaycana rəsmi səfəri çərçivəsində keçən ilin may ayında Bakıda da Litva-Azərbaycan biznes forumu keçirilmişdir.
Bugün biz regional məsələlərlə də bağlı geniş fikir mübadiləsi apardıq. Azərbaycan-Ermənistan sülh danışıqları haqqında Litva prezidentini məlumatlandırdım. Biz ümid edirik ki, sülh danışıqlarının aparılması nəticə etibarilə Qafqaza uzun müddətli sülh gətirəcək. Baxmayaraq ki, Azərbaycan torpaqları uzun illər ərzində, 30 ilə yaxın Ermənistanın işğalı altındaydı. 1 milyon azərbaycanlı bu işğal nəticəsində öz doğma torpaqlarından didərgin düşmüşdür. Ərazilərimizin təxminən 20% işğal altındaydı və işğal edilmiş ərazilərdə demək olar ki, bütün infrastruktur, binalar, o cümlədən tarixi abidələr işğalçılar tərəfindən dağıdılıb. Biz hesab edirik ki, sülh anlaşmasının imzalanması qaçılmazdır. Və çalışırıq ki, öz tərəfimizdən bu məqsədə çatmaq üçün konstruktiv səylər göstərək. Təbii ki, bu sülh anlaşması beynəlxalq norma və prinsipləri əhatə etməlidir. Bizim Litva ilə ikitərəfli əməkdaşlıq çərçivəsində eyni zamanda Avropa İttifaqı, Azərbaycan əlaqələri də önəmli rol oynayır və Litvaya bu əlaqələrin inkişafı üçün göstərdiyi səylərə görə təşəkkürümüzü bildiririk. Prezident Nausea da Azərbaycana səfər edəndən 2 ay sonra Avropa Komissiyası ilə Azərbaycan arasında Bakıda enerji sahəsində strateji tərəfdaşlıq üzrə anlaşma memorandumu imzalanmışdır və bu memorandum uğurla icra edilir. Azərbaycan təbii qazının Avropa bazarlarına nəql edilməsi ilə bağlı çox ciddi addımlar atılır. İldən ilə nəql edilən, yəni ixrac edilən qazın həcmi artır və artacaqdır. Biz bugün eyni zamanda Litvada və Azərbaycanda bərpa olunan enerji növlərinin yaradılması ilə bağlı fikir mübadiləsi apardıq və gördük ki, biz bu istiqamətdə demək olar ki, paralel şəkildə gedirik. Həm Litvada, həm Azərbaycanda bu sahəyə çox böyük diqqət göstərilir və hesab edirəm ki, yaxın gələcəkdə bu sahədə də ikitərəfli əməkdaşlıq mümkün olacaqdır. Və təbii ki, ölkələrimizi birləşdirən və ümumiyyətcə qitələri birləşdirən Avrasiya qitəsində daha da rahat nəqliyyat, kommunikasiya imkanlarını yaratmaq üçün bizim ölkələrimizin payına böyük vəzifələr düşür və biz razılaşdıq ki, müvafiq qurumlar bu məsələlə bağlı ciddi məşğul olacaqlar. Çünki dünyada hökm sürən yeni geosiyasi reallıq bunu diktə edir. Azərbaycan üzərindən keçən tranzit yüklərin həcmi ildən ilə artır və artacaq. Müasir infrastrukturumuz buna imkan yaradır və Xəzər dənizini, Cənubi Qafqazı, Baltik dənizi ölkələri ilə birləşdirən nəqliyyat marşrutları da bəllidir. Sadəcə olaraq birgə səylərlə biz bu birləşmə layihələrini həyata keçirərək bu sahədə də uğurlu əməkdaşlığa nail olacağıq. Bütövlükdə deyə bilərəm ki, bugün müzakirə olunan məsələlərin önəmi bir də onu göstərir ki, strateji tərəfdaşlar kimi Litva və Azərbaycan uğurla bir-biri ilə əməkdaşlıq edir və əminəm ki, bu səfərdən sonra bu əməkdaşlığa növbəti güclü təkan veriləcəkdir. Bir daha dəvətə və qonaqpərvərliyə görə təşəkkürümü bildirirəm.